Yardımlı rayonunda baltalama hadisəsi baş verib. 31 yaşlı Xəqani Rızayev rayon kəndlərindən birində mübahisə zəminində həm yerliləri olan ata və oğul Ağali Ağayev və Vüsal Ağayev tərəfindən baltayla vurulub. O, baş və bədəninin müxtəlif yerlərindən ağır xəsarətlər alaraq xəstəxanaya yerləşdirilib. Hadisəni törədənlər isə məsuliyyətə cəlb olunublar. Həm yerlilər arasında uzun sürən ədavətin olduğu deyilir, faktla bağlı araşdırma aparılır.